Əziz dostlar, beləliklə çıxış edir Respublikanın xalq artisti Mübariz Tağıyev və Cavidan Fatihi. Qarşılayın! Gözlərimin önündə əksin canlanır yenə dünyanın xoş günündə əsab verirsən mənə əlim əlindən uzaq səsim səsinə yetmir Dərd çəkili qurtarmır məndən Bu zülmət nədir, nədir? Ay aman, dərd çəkili qurtarmır məndən Bu zülmət nədir, nədir? Nə qədər sərt olsa dağlar Qayalara çırpınır Sənsiz qalan sevgim bir ümitlidir Nə qədər sərt olsa dalgalar Qayalara çırpınır Geri dönər yolları kəsibdir intizar Sənsiz qalan sevgim bir ümitlidir Hardasan, mən harda Qayal qanadlı quşdur Ruhuma dönməyində Mənim üçün uçuşdur Bir daha görüşməyiz Sevdanı apar, apar Gedərsən xəyalımda Hatirəm qalar Gedərsən xəyalımda Hatirəm qalar Nə qədər sərt olsa dalgalar Qayalara çırpınır Geri dönər yolları kəsibdir intizar Sənsiz qalan sevgim bir müddilər Nə qədər sərt olsa dalgalar Qayalara çırpınır Geri dönər yolları kəsibdir intizar Sənsiz qalan sevgim bir ümitlər Sevənlərin tali amansız olar Məhəbbətin heykəli baxılmaz qalar Aylar ötər, il keçər, zaman dəyişər Ürəklərin yarası, ürəklərin yarası Sağılmaz qalar Sərt olsa dalgalar, dalgalara çırpınır